diye bir mahnı var ya, bulutlar bulutlar pambuk kimi bulutlar doğrudan da pambuk kimi bulutlar. Havanın temizliğine baktı adam, nereye atılır. Məlumat üçün qeyd edim ki, əvvəl bu yol çox pis bir haldaydı. Yəni Sovet dövründə tökülən asfalt idi. Nə qədər yamaq qoyurdular da o yol normal yola dönmürdü. Axırda bax, yenidən belə asfaltladılar yolu. Maşallah, indi qaymaq kimidir. Qaxdan Zaqtalıya 3 istiqamətdə getmək olar. Həm bu yolla gedirsiniz, Qax pavilyon deyilən yerdən sağa dönürsünüz və yaxud İrəlidə görəcəksiniz Qax rayon Alatəmir kəndindən sağa dönürsünüz və yaxud elə Qaxdan çıxıb birbaşa Zaqtala istiqamətinə gedirsiniz. Sadəcə biz Zaqtala şəhərinin özünə yox, Əliabad kəndinə, Əliabad qəsəbəsinə getdiyimiz üçün bax, bu yolu seçdik. Yəni birbaşa Zaqtalaya getsəydi, digər 32 kilometr, 30 kilometrlik bir yol var, həmin yolu seçəcəkdi. Qeyd edim ki, Zaqtalada yerləşən, Əliabad qəsəbəsində yerləşən maşın bazarı, Zaqtala maşın bazarı adlansa da, əslində hər iki rayon sakinləri də kənardan gəlir. Yəni, Qaxdan, Şəkidən gələnlər də kənardan gəlir, ilə Zaqtala sakinləri də, yəni, bura gəlmək üçün əlavə bir nəqliyyat vasitəsi istifadə edirlər. Yolun gündə baxıq. Bəli, nəhayət ki, dəyərli izləyicilərimiz gəldi, çatdıq Zaqtalaya. Bax, belə bir giriş var. Burada siz arkadan içəri daxil olursunuz və düz gedib çıxırıq Əliabad maşın bazarına. Çatdıq bazarın yanına, amma burada sıxılığın olmanın səbəbi təkcə maşın bazarı deyil. Burada həm mal bazarı var yolun sağ tərəfində, həm heyvan, meyvə tərəvəz. Ümumiyyətlə, burada hər şeyi tapmaq olur. Hər gün, hər həftənin, bax, bazar günləri burada belə bir sıxılıq olur. Elə belə avtoban bu şosedə də, yəni şeyə dönür, adi belə də küçəyə. Hərəkət, bax, görürsünüz, tıxacdə. Sürət sıfıra düşür burada. Az qalıb artıq. Bazar, maşın bazarı biraz irəlidədir. Yəni, bu yeri keçirik. Biraz irəlidə maşın bazarıdır. Və burada hər növ ağaclar satırlar. Hər növ, hər şey satırlar burada. Nə istəsəniz, meyvə, tərəvəz, geyim, tikinti materialları, hər şey. Bütün region, bax, buralı gəlir, bura. Alış-veriş üçün gəlirlər. Burada öz alış-verişlərini eləyirlər. Deyəsiz, Elvin nə oldu, dərindən ah çəkdi. Köhnə günləri xatırladım. Gürcüstan sərhədi açıq olanda bu yolla biz gedirdik Gürcüstana. Sizə maşın bazarını çəkməyə bir çox halları da, bax, bu səhnənin demək olar, hər həftə şahid olurduq da buradan kesəndə. Bax, həmin o sıxdıq yeri keçdik, biraz gedirsən irəli. Əslində qalsın, bura Əliabad ərazisizə getmir, çünki Əliabad kəndindən bizim çıxdığımızı göstərən işarə var. Bax, burada yenə sol tərəfdə sıxılır görəcəksiniz. Maşınlar yığıb. Maşınlar yığılıb sol tərəfdə görəcəksiniz. Bura, bax, bura artıq bazardır. Çatdıq bazara. Bax. Burada körpü var balaca. Körpünü keçirik. Bax, bu solunda görünən yer. Bax, dəyərli dostlarımız, gəldik, çatdıq Zaqtala maşın bazarına. Burada hər cibə uyğun avtomobillər var. Sovet maşınları da var. Xarici markalar da var, gördüyünüz kimi. Opel-lər var. Amma fikir verirəm, burada biraz qiymətlər nisbətən münasibdir bu bazarda. Və burada əsasən maşın sahibləri özləri, yəni birbaşa satırlar. Alverçilər digər bazarlara baxanda burada alverçi o qədər də çox yoxdur. Normal vəziyyətdə olan bir bazardır. Yəni sıxlığı özünüz görürsünüz, yetərincə maşın var, alıcılar var. Əsasən Balakəndi, Şəkidi, Qaxdı, Zaqatalların özündən olsun. Bax, bura alıcı və satıcılar üst tutur. Hətta o bir hissəsi var. Bax, gördüyünüz kimi Mercedeslər var, Sovet maşınları var. Bax, belə böyük bir bazardır. Olar, yəqin bir Cəlilabad bazarı boyda olar. Düzdürmü, Nazlı xanım? Olar, bir Cəlilabad bazarı boyda olar. Olar. Var, bir xeyli maşın var. Bəli. Yəni, bazar tam dolub da. Yəni, bax, o sonda o ağaclar görsən, ora qədər bazar tam dolub. Bax, bugün nə müşahidə edirsiniz bazardan? Yox, belə bazar pisdir.
Görürüm, yaxşıdır. Qaynayıb qarışırlar. İnsanlar da qəşəngdir. Yəni imkana uyğun, cibə uyğun. Burada maşınlar satılır. Daha çox rayonlardan, kəndlərdən gələn əhali var ki, bax burada gəlirlər özlərinə vazlar, öz maşınları alıb gedirlər. Dinamarkalar da var təbii ki. Bəli. Cibə uyğun söhbət ediriksə. Yəni belə də pis deyil bazarın vəziyyəti. Bəli, yaxşıdır. Yəni fakt ki bazar dolub, bax bugün bazar tam ağız bağız dolub. Yəni normal sastayan, normal vəziyyətdə olan maşınlar da var. İnşallah indi burada Zaqatala maşın bazarından çəkilişlərimizə start vermişik. Dəyərli izləyicilərimiz, inşallah Avtomobil TV-ni mütləq izləyin. Geniş formada bax burada gördüyünüz hər bir avtomobili sizlər üçün çəkib göstərəcək ki, bax hansı qiymətə nə maşını satılır. Bu videoda sizə bura gəlməyi izah elədim. İnşallah növbəti videoda siz bazardan geniş reportajımızı, bazardan geniş çəkilişimizi izləyə biləcəksiniz. Kanalımızı izləməyə və abunə olmağı unutmayın.